Ümumiyyətlə, yəni, bu ölkənin qurucusu olan Rəsulzadənin qoyduğu gündür. Əslində, mənə gəlir ki, bu artıq Rəsulzadənin tarixlərdən çıxartmaq sayılır. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq. Azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalıb gələcəkdir. Milli Məclisin oktyabrın 12-si keçirilən iclasında müstəqillik günü haqqında qanun layihəsi müzakirələrdən sonra ikinci oxunuşda qəbul olunub. Qanun layihəsinə əsasən mayın 28-i Respublika gününün adı dəyişdirilərək müstəqillik günü, oktyabrın 18-i Dövlət Müstəqilliyi gününün adı dəyişdirilərək isə müstəqilliyin bərpası günü elan edilir. Qeyd edək ki, bu qərar bir mənalı qarşılanmayıb, mətbuatda və sosial şəbəkələrdə böyük rezonans doğurub. Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Bəs görəsən əhalinin Respublika gününün adını dəyişdirilməsinə münasibəti necədir? Biz Respublika hər şey dəyişir, hər şey inkişaf edir və bu inkişafla bağlı yəqin ki, ölkə rəhbərliyi hər şeyi gözəl bilir. Məsləhət onlarındır, biz sakinlərik, vətəndaşlarıq. Respublika rəhbərliyi nə deyirsə, biz onlarla razılaşmağa məcburuq. Məcbur deyilik, yəqin ki, onlar bizim öndə bilənlərimizdir, dövlət ölkə başçısıdır, prezidentimizdir və onun yanında çalışanlar bunu məsləhət biliblərsə, məsləhəti bizə doğru qəbul edir. Bunu heç bir mənaya əhəmiyyət kəsb eləmir ki, bu. Mən heç bir fərq görmürəm. Buna belə gəlir, ehtiyac yoxdur. Dəyişilməməli idi. Necə əsaslandırırsınız fikrinizi? Yəni ki, bizim müstəqillik günümüz bir dəfə olur da, iki dəfə olmur ki, müstəqillik. Məna ki, dəyişmir. Müstəqillik o hər tərəfdə azadlıq deməkdir, böyük mövhumdur. Müstəqillik Respublika günü yox, amma müstəqillik hər tərəflidir, böyük mövhumdur. Müstəqillik günü olması daha gözəldir. Biz ona görə bunu, müstəqillik insan hər tərəfdə azad olur yəni. Respublika yerində bu kiçik mövhumdadır, amma müstəqillik günü görə bu böyük dünyəvi əhəmiyyət kəsb edir. Necə deyim, məsələn, bu hökumət daha hökumət deyiləmək olmazsa. Bilirlər də, Allah canlarını sağ olasın, nə deyirəm. Olan şey. Respublika gününün adını dəyişməklə münasibəsiniz necədir? Ad dəyişəndə mahiyyət dəyişirmi? Heç bir mahiyyət dəyişikliyi yox. Müstəqillik günüdür. Respublika günü adı dəyişilib, o müstəqillik günü. 28 mayı dəyişmək istəyirlər, belə çıxır da. O düzgün deyil mənim üçün, məncə. Mən belə bir az baxdım televizorda ona. Nə deyirəm, Milli Məclisdə nə isə eləyirlər özləri üçün. Mən deyə bilmərəm heç nə, valla, biraz çətin məsələdir. Məncə ehtiyac var idi. Mən bilirəm ki, müstəqillik qəqrəs o vaxt alındı, indi alındı müstəqillik. Bu şeydən sonra nə dardı, Qarabağ alınandan sonra. Bu mənalı fikirləşirəm mən. İndi oldu tam müstəqil. Hədə müstəqillidir, gedir tam müstəqillidir. Məncə buna ehtiyac yoxdur. Yəni, nəsə bir xeyir iş eləmək istəyirlərsə Azərbaycan üçün, yəni bəzi rayonlardakı yolları falan düzəltdirsələr daha məqsada uyğun və bütün ölkəyə xeyirli bir şey olar. Millət vəkilim 100 dənə orada adam var, onların öz fikirləridir. Millət vəkili də bizim kimi insandır. O da xalq seçib, onları millət vəkilləri heç... Yəni, dayı, sizin qısaca fikriniz, yəni bu günün adının dəyişdirilməsinə münasibətiniz nədir? Ehtiyac pis. Prezident onu qərar veribsə, onu dəyişdirmək olmaz. Elan edib də prezident. Bayram da elədi də, həmin günü. Nə faydası var? Ya müstəqil oldun, ya birisi oldun. Məncə, heç bir ona əhəmiyyəti olmayacaq. Dəyişdilər ya dəyişmədilər. Elə əvvəlki kimi qalsa daha yaxşı olar. 1908-ci ildə qurtuluşa çıxıblar, onu dəyişməyə ehtiyac yoxdur. Mahiyyətə bir təsiri yoxdur. Yəni, mahiyyəsi eyni şey olacaq. Çox adlar dəyişilir, amma ehtiyac da yoxdur. Artıq bu xalq tərəfindən belə qəbul olunur. Yəni, bunu dəyişməyin sadəcə pekarsılıqdan mənə belə gəlir. Məncə, onu dəyişdirməyə ehtiyac yoxdur, çünki həmin günü o qəbul olunur. Bunu dəyişdirməyə nə ehtiyac var ki, yəni, doğrudan mı belə bir qərar qəbul olur? Valla, mən heç əlbə düzü eşitməmişərim elə bir şey, amma o heç də düzgün qərar deyil mən elə bir. Çünki Respublika günü həmin günü təsis olunub, qeyd olunub, yəni qərara gəlinib. Bunu dəyişməyin nə mənası var ki? Məncə yox, düzgün qərar deyil. Ümumiyyətlə, yəni bu ölkənin qurucusu olan Rəsulzadənin qoyduğu gündür. Əslində, mənə gəlir ki, bu artıq Rəsulzadənin tarixlərdən çıxartmaq sayılır mənim fikrimcə. Bu nə qədər müxalif fikir kimi görünsə də, yəni reallıq budur. 18 oktyabr deyirlər ki, iş günüdür, halbuki iş günü olmamalıdır. Mahiyyət dəyişmir, burada konkret nə bilim, yəni sırf rəsulzadəçilər ölkədə çox az sayda qalıb, yəni rəsulzadəni tanıyanlar, rəsulzadəni yolu ilə gedənlər, həm də heç bəy, yəni sırf onlara qarşı, onları da susturmaq üçün bir variantdır. Məsəl üçün, biz bilirik indi rəsulzadəni, demək olar ki, rəsulzadəni tanıyan axırıncı nəsillərdən biri biz idi, bundan sonra heç kim rəsulzadəni tanımayacaq. Bu qalibiyyət günəşi, qızıl istibdad zülmü altında inləyən əziz vətənimizdə
1918-28 Mayıs günü yeniden doğacaktır. Buna katiyen şüphe etmeyiniz vatandaşlar.